Salam, hər vaxtınız xeyir olsun. Mən Aytaç müəllimə. Bugün sizlərlə Səsli Qız əsərinin orijinaldan olan təhlilinə baxacağıq. Əsərin əvvəlində müəllif səsli qıza müraciət edir. Deyir ki, gözəl qız, yəni bu səsli qızdır. Sənin səsin səslərin ən gözəlidir və deyir, mən bu dünyanı dinlədikcə belə gözəl səs eşitməmişəm. Dünyanı dinləyəli mən belə bir səs eşitməmişəm. Və bu gözəl qızın səsi yüksəldikcə sanki deyir, müəllifin də könlü yenidən dərdə düşürmüş. Sənin deyir, avazın pərdə-pərdə yüksəldikcə, can alıb yüksəldikcə və mənim də dərdim, könlüm dərdə düşür. Qızın səsi bülbülün səsinə bənzədilir. Deyir, bülbülün səsi kimi sənin incə səsin qaynayır. Sonra, acımazsan könlümə, zildən enərsən bəmə. Deməli, qızın səsi zildən, çox yüksək səsdən bəmə enirmiş. Qız, yazığam, bu dildə dərdimi şərh eyləmə. Qızam yenidən müraciət var. Qurban mı istərsən, inlətdiyim bu səsə? Deməli, burada bir bədii sualda işlənmişdir. 1000 dəfə ölsün canım, söyləməsin bir kəsə. Qızdan xahişi var müəllifin, deyir, susma. Hətta Allahın eşqinə deyir, susma. Belə bir məqam harda var idi? Təğafil etməyin, Allahı sevər. Durnalar şeirində, Zakirin Durnalar şeirində. Bundan sonra deyir, mənim üçün yaşamaq nə, ölmək nə, sənin hər nəfəsin bir ayədir. Deməli, qızın hər nəfəsini, alıb verdiyi nəfəsi bir ayəyə bənzədir. Peyğəmbərin hədisi harda keçirdi? Qafqaz müsəlmanlarına xitab əsərində. Orada da diqqətli olun, Qurandan ayə demir, Peyğəmbərin hədisi keçir. Və qızın səsi müqəddəs bir səsə bənzədilir. Deyir, sənin səsin bir müqəddəs vəhdir sanki. Və dünyada ən gözəl, ən vacib neymət hesab edir bu səsi. Deyir ki, dünyada belə bir neymət yoxdur. Sənin səsindəki səs kimi neymət yoxdur. Və heç birinin lütfündən tapılmaz ki, bir payı. Bilirəm, deyir gözəl qız, sənin dərdindən ölənlərin sayı çoxdur. Bunu da vurğuluyur. Qız, bu küskün könlümü bircə sənsən güldürən. Deməli, yalnız səsli qızdır müəllifin könlünü güldürən, onu dirildən, hətta müəllifi öldürən, deyir, sənsən məni öldürən. Müəllif qızın səsinə məftun olmuşdur. Deyir, sənin o büllur axışlı səsinə məftunam. Deməli, bu səs o qədər axıcı və rəvandır ki, büllur axışa bənzədir. Bülluri axışa. Və həm də qızın təkcə səsinə deyil, onun gözlərinin atəşinə də məftun imiş. Atəşli baxışlarına. Həm gözlərinə, həm də sözlərinə məftun imiş. Sənin səsində nə duyuram, deyir. Dalğalanan bir nəşə duyuram. Sənin səsində, deməli, incə dalğalanan bir nəşə, yəni sevinç duyuram. Və müəllif sanki bu qıza bir sitayiş edir. Nəfxi Rəbbim deyə qıza bir sitayişi var. Bax, burada nəxvə sözü bir neçə mənada işlənilir. Şirtmə, şişmə, nəfəsli musiqi alətini çalmaq mənalarında işlənilən sözdür. Bu mənada işlədilmişdir. İndi deyir, artıq şübhəm yoxdur ki, sənin səsin niyə belə cəlb edir məni? Çünki deyir, bu səsdə bir sir var. Və hətta o qədər bu sirli səsdir ki, sufini, yəni sufilər də kimlərdir? Allaha çox bağlı olanlar, sanki deyir, sufini belə ilahi eşqə dəvət edər, cəlb edər. Sevgiyə çağırar, sufini belə. Səsindəki sirri deyir, mən dərvişdən soruşdum. Yəni, sənin səsindəki sirrin mahiyyəti nədir? Və məlum oldu ki, dərviş özü də əvvəldən bu səs haqqında məlumatlıdır, xəbərdardır. Və deyir, sənin səsindən artıq xəbərdar olan dərviş heyran olub bu səsə. İndi deyir, bildimmi, bilmədimmi, dərvişdən bu sirri soruşur. Dərviş də deyib ki, bu səs haqqın cilvəsidir. Yəni, haqdan gələn bir səsdir, ilahi bir səsdir və görünür gahi-gahi. Yəni, klassik ədəbiyyatda gah-gah, ara bir, hərdən bir mənasında işlənir. Yəni, deyir, bu haqqın cilvəsi olan səs gah-gah görünür və sirri haqq hakim olmuş ta əvvəldən hər yerə. Yəni, bu səsin haqqı, sirri hər yerə hakim olub əvvəldən. Ta əvvəldən deyir. Necə ki, hər qövmün, yəni hər tayfanın imanı var bir səsli peyğəmbərə. Yəni, hər tayfanın deyir, bir peyğəmbərə necə ehtiyacı, imanı olduğu kimi, bu səsə də sanki müəyyən bir təbəqə ki var dünyada, hardasa, onun ehtiyacı var. Çoxdandır anlaşılmış bu sir Fərat boyunda. Fərat çayının adı çəkilir burada, Dəclə Fərat. Yəni, həmin çaydır. Və axtarırmış o sirri Kür Arazın suyunda. Deməli, bir neçə çayın adı keçdi burada. Fərat, Kür, Araz çaylarının adları. Bu da bir neçə əsərlərdə var idi.
Əskilər onu sormuş ağsaqqal ərənlərə. Bu səsin sirrini ağsaqqal ərənlərə soruşublar, çox qədimdəkilər. Və haqq nuru, haqq sirrini qəlbi ilə görənlərə, haqq nuru, haqq sirri bilənlər kimlərdir? Bunlar da bəsirət gözü açıq olanlar, haqqı bilənlər. Hansı əsərlərdə var idi? Haqqı bilən bilir ki, mən zərrə gümana sığmazam, sığmazam qəzəlində və yaxud da Ağrımaz qəzəlində bu haqq bilənlər keçir. Qışqıl əsərində haqqı bilənlər orada sadalanır. Və deyir ki, sənin səsinin sirrini qəlbi ilə görənlər anlayar, bilər. Demişlər ki, birinci gözəllik qız səsidir. Yəni, qızın səsinin gözəlliyində bir mahiyyət olduğunu deyiblər. Hər kəs bunu deyir və bu səs haqqın cilvəsidir. Yuxarıda da qeyd edilən məqamdır. Hər dinin əsli nədir? Dinin əslini qayibdən gələn bir səs hesab edir müəllif. Dinin əsli qayibdən gələn bir səsdir. Sonra, dərdini bilən bir səs, yəni biçarə insanlığın dərdini bilir bu səslər və gözəl qızların səsi deyir, çox insanları, bikəsləri ölümdən xilas etmişdir gözəl səslər. İndi keçirik əsərin digər hissəsinə. Bu artıq bizim dərslikdən oxuduğumuz hissədir. Oxudum tarixlərdə qanıçan bir hökümdar, yəni qanıçan bir hökümdar ölkəni 6 ay mühasirədə saxlayıb. Deməli, məğlub şahın ölkəsi birdən-birə tabe olmayıb qalib hökümdara. 6 ay burada mühasirə var idi. Mühasirə məsələsi də var idi Vaqif dramında Qacarın Şuşanı mühasirədə saxlamağı. Qanlı bir mühasirə var idi burada və 100 minlərlə atılan can yanğısı oxları dişləri ilə çiynəyib sərilmişdi çoxları. Yəni, müqavimət göstərən əskərləri nəzərdə tutur burada. 6 aydan sonra təbii ki, qalib hökümdar ölkəni ələ keçirir. Deyir ki, qılınc zərbələrindən boğulmuşdu köksündə igidlərin son səsi. Və bunlar bu igidlər yurdunu verməyən igidlər idi. Harda var idi bu məqamda? Arkadaş, yurduma alçaqları uğratma sakın. İstiqlal marşı şeirində bu cümlə keçir. Və yurdunu verməyənlər xınca-xınc doğranmışdı, çünki müqavimət göstərirdilər. Nəticə olaraq isə onların əksəriyyəti öldürülür. Deyir, bir yanda gövdəsiz baş, bir tərəfdə qanlı gövdə bu formada və qızlar, gəlinlər deyir, düzlərə dağılmışdı, tökülmüşdülər hamısı və ölüm rəngi çökmüşdü saralan üz gözlərə. Sonra ölkəni cənnət kimi bir ölkə adlandırır müəllif və bu ölkə məzarlığa dönmüşdü. Cənnətdən məzarlığa burada bir təzad deməli yaranmışdır. Bir çox evlər yıxılıb, xanimanlar sönmüşdü. Diqqətli olun, bütün evlər yıxılmayıb. Xanimanların bir çoxu deməli yıxılmışdı. Həmin gün bir cinayət, bir günah qalmadı ki, işlənməsin. Yəni, bu da bizdə hansı əsəri xatırladır? Şəhidlər poemasını. Əzmişdi insanlığı ordusu ilə padişah. İnsanlığı əzmişdi. Təkcə insanları öldürməklə yox, həm də insanlığı əzmişdi. Bu əsərdə də, yəni beynəlxalq müharibə normaları məsələn pozulub. İnsanların bu cür əli silahsız insanların, qadınların əziyyət çəkməsi, istismar edilməyi, insanların işgəncə ilə öldürülməyi və s. Haqsızlıq oldu qanun, yıxıldı xanimanlar, yəni haqsızlıq burada qanuna çevrilir. Sonra qalmadı ağızlarda yaşamağın dadı. Təbii ki, yəni ölkə artıq mühasirədə olan ölkə ələ keçmişdi. Bundan qabaq insanlar yaxşı vəziyyətdə yaşamırdı. Məğlub şahın hakimiyyəti dövründə belə insanlar əzab çəkirdilər. Deyir, gülmək zaten yox idi o məğlub şahın dövründə. İndi də qalib şah gələndən sonra ağlamaq yasaq olur insanlara və ölkə zavallı, məğlub ölkə adlandırılır. Sənə nə hüquq, nə haqq bu müəllifin kinayə ilə, acı hisslərlə dediyi cümlədir. Ertəsi gün çox erkən yuldu qaldırımlar. Səhəri gün bu qan izləri, ləkələr hamısı yuldu. Hansı əsəri xatırladır bizə? Şəhidlər poemasını. Ertəsi deyir, Bakının küçələrindən yudular millətin axan qanını. Yuya biləcəkmi o cəllad görən? Qanla ləkələnmiş öz vicdanını. Şəhidlər poemasında keçir bu cümlə. Şallaqla güldürülür hıçqırıqlı bir diyar. Ölkə hıçqırıqlı bir diyara bənzədilir və onlar şallaqla məcburi güldürülür. Şallaqla, ümumiyyətlə şallaq deməyək, şallaq məsələsi Musa kişidə də var idi gələcək gündə. Döyülərək nəyəsə məcbur edilmək isə Qurbanəli bəy hekayəsində var idi. Naçalnikin gəlişi, ümumiyyətlə Pristavın xanımının ad günü münasibəti ilə kəndlilər döyülərək oynamağa məcbur edilirlər, yallı getməyə. Yolda divarlara sıçramış qan ləkəsi. Vay səsi susturuldu, bunun yerini məcburi şəkildə deməli həyata keçirilən toy səsi almış oldu.
və məcbur edilir ki, insanlar bəzənib çıxsınlar. Yəni ürəkləri ağlasa da gözləri mütləq gülməli idi, ağlamamalıydılar və çiçək səpməli idilər. Çiçək səpmək məsələsi də odlu qılıncda da var. Düzdür, miq imtahanına düşmür, onu da qeyd eləyək. Bir də Oktay Eloğlu əsərində Oktayın bu cür bir arzusu var. Yəni qızların onun başına nə vaxtsa çiçək səpəcəyini arzulayır. Bir şaqqulu, bir də Oktayın dilindən bu cümləni eşidirik biz. Qan içən padişaha hazırlandı istiqbal və məcbursan deyir. Onun pişvazına belə deyək, çıxmalısan, ya istəsən öl, ya da qal, mütləq çıxmalısan. Və hətta deyir, güləş üzü ilə günəş də çıxmışdı. Güləş sözü burada sifət mənasında işlənib. Güləş üzlü, yəni günəş. Belə, o günəş də çıxır, deyir, sıçrayaraq üzməyə başlayır, yəni göylərdə. Deyir, yüksəldikcə göylərin sakit gəzən sultanı. Göylərin sakit gəzən sultanı burada günəş idi. Qaranlığın qalmadı dodaqlarında qanı. Günəş artıq qaranlığın yerini əvəz edir. Çaşdığından əvvəlcə hətta deyir, buludlar da qızardı. Buludların adları da çox əsərlərdə keçib, indi bir neçəsini sadalamaq olar. Mikayıl Müşfiqin Həyat sevgisi şeirində var, Ağ örpəyin buludlardır Azərbaycan şeirində var və s. Dünən buludların da deyir, rəngi çox qəribə idi. Bugün artıq rəngində bir dəyişiklik var, buludların rəngində belə. Və buludların bir çoxu getdilər, amma yerdə qalanlar da var. Və yerdə qalan buludlar da matəmi tərk ediblərmiş. Hətta belə deyək, Qalib Şah təkcə insanları deyil, hətta buludları belə ağlamağa qoymur. Matəmi deyir, buludlar belə tərk etdilər. Sonra kimdir bu sultan deyə, yəni sultan burada günəş idi. Sordular bir-birindən, eşidince adını ah çəkdilər dərindən. Diqqət yetirək bu hissəyə. Sabah vaxtı çiçəklər, deməli çıxınca çaşqın günəş nə dadlı mahnı söylər. Günəşin, yəni işıq saçması, şəfəq saçmasına səhər vaxtı çiçəklər də çıxırlar deyir. Çaşqın günəş baxır bunlara. Bir kərə gördünmü göz yaşı axışında? Günəşin deyir baxışında bir sehir var. Onun deyir göz yaşı görməzsən gözlərində. Çiçəkli kirpiyində yaşdan əsər qalmayır. Qaşqabaqlı buluddan bir salam da almayır. Günəşi burada tərifləyir. Deyir ki, yəni gözündə yaş yoxdur, yaşdan əsər qalmayıb artıq gözündə və heç buluddan belə salamı almır bu günəş. Çiçəklər ta qaranlıq gəlincə ömürdəndir bir gündə. Yəni qaranlıq gəlincədir. Günəşin ömrü qaranlığa qədərdir. Ey çiçək, sevin haydı, çiçəklərə müraciət edir. Ya batmayaydı günəş, ya çiçək olmayaydı. Yəni birinin olmağı, digərinin olmamağı göstərilir. Sonra həyat yalan olsaydı, bütün həyat bir yalan. Müəllif burada həyatı bir yalana bənzədir. Deyir, həyat yalan olsaydı, bir coşqun çiçəklərlə, yox bir günlük də olsa həyat həyatdır yenə. Həyat deyir, yalan olsa belə, bu çiçəklər bir günlük də olsa yenə də çıxmalıdır. Yəni, yenə həyat davam edir. Günəş qaranlığa yerini verir, çiçəklər bir gün solur, bir gün açır. Yəni, həyat bu cür davam edir. Bunlar olsa belə. Bağda səsdən səmirdən inincə dağdan günəş, quşlar da coşdu birdən, qarışdı qaqqıltılar. Günəş enir artıq qaranlıq və quşlar da bu anda coşurmuş. Büyülür səsli cəhcəhə, yüksəldi hər budaqdan bir nazənin qəhqəhə. Quşların burada cəhcəh vurmağını bildirir müəllif. Qumrov, kaman, nayla ney doldu şirin səslərlə. Kölgəli bağ, boz güney, məyər bəzən həyatla ölüm qardaş olunmuş. Həyatın ölümlə qardaş olmağı burada göstərilir. Bu da Çınar ömrü şeirində var idi. Deyir ki, ölüm insanın elə doğulduğu gündən başlayır. Yəni ölümlə həyat qardaşdır bir-birinə. Həmin ideya Çınarın şeirində var idi, Çınar ömrü şeirində. Göyərçinlə qızılquş uçuşurdu yanaşı, göyərçinlə qızılquşun yanaşı uçduğunu göstərir. Qorxmadan üzə çıxdı eldən qaçan qırqovul. Qırqovulun da üzə çıxmağı. Belə quşların adları da Bahariyədə keçirdi. Zalimin bəxti üstün məzlumların ahından. Yəni qalib hökmdarın bəxti daha üstün olur. Məzlumların çəkdiyi ahdan daha üstün olurmuş. Quşlar nə gözləyirdi ölüm padşahından? Quşlar belə ondan bir mərhəmət gözləyirdi bu qalib hökmdardan. Çünki əsərin növbəti hissəsində belə bir məqam var. Deyir ki, qalib hökmdar gələndə onun adamları, orduda olanlar, hətta qarğaları belə ağacdan qovurlar ki, qalib hökmdar yəni gəlişinə maneçilik yaratmasınlar. Bütün ölkə silkinir, yəni növbəti gün
Əsər qoymadı pastan və deyir, dünənki matəm hanı? Bütün yəni unudulur sanki. Dünənki matəm özünün yerini verir qanuni bayrama. Çünki bayram da nə idi burada? Düşmən şahın gəlişi qanuni bayram oldu. Bir çox əsərlərdə var bu cür, yəni qeyri-rəsmi bayramlar. Məsələn, Talvar hekayəsində tutun parçalanmağını qeyri-rəsmi bayram hesab edirlər. Sonra Vaqif dramında Qacarın ölümünü bayram hesab edirlər. Və Oqtay Eloğlu əsərində Xaspolad ilk Qaranquşun, Firəngizin səhnəyə çıxmağını bayram hesab edirdi. Bunlar yəni qeyri-rəsmi bayramlardır. Qəribə şeydir insan. Deməli, burada insan xarakterində olan təzada yer verilir. Deyir, insan qəribədir. Ya istəyirsən, deyir, onun qanını xortlat, yəni axıt. Ya deyir, qəlbinin çırpınması ilə əylən, sonra yerlərdə sürüklə, heç deyir, baxma. Ona saflığa, günaha əs. Yırtıcı ol, deyir, insanın üstündə. Onu istəsən parçala, boğ. Yəni, insan xarakteri təzadlıdır. Qadındırsa, deyir, onun qan qusan fəryadını boğ. Qoy, deyir, həmin qadın sevdiyinin adını yadından çıxarsın. Qızsa, deməli, qadınsa belə etməlisən, qızsa atın döşündə, deyir, ləhlət günün qızmarında. Gəlinsə hərraca qoy əsirlər bazarında. Sonra deyil, çəkir, bunlara bir məğrur baxışla bax. Yəni, etdiklərinə məğrur baxışla bax. Etdiyi belə pis əməllərə kənardan baxıb ondan bir həzz almaq, yəni mazoxist xüsusiyyəti var idi Qacarda. Qacar Vaqif dramının bir yerində Şuşa şəhərini ələ keçirəndən sonra dayanır dağın başında yanan yerlərə baxır, kəndlərə baxır və bundan həzz alır. Deyir, yan-yan tərlanların yaşıl yuvası, obası. Yəni, yan, bundan həzz alırdı. Eyni məqamdır. Deyir, bitməz qüvvət var deyə hazırdır bağışlayıb dadsız gülməyə. Yəni, insanlar boyun əyir, nə etsən də. Məzlumun, keçmişdə coşmayırdı məzlumun qanlı kini. Burada keçmişlə müqayisəyə yer verilir. Deyir, məzlumun qanlı kini coşmurdu. Çünki, deyir, o zamanlar güc idi. Xalqın yeganə dini. Yəni, xalqın yeganə dini həmin vaxtlar güc idi. Və şahın gəlişi münasibəti ilə yolları təmizləyirlər. Deyir, şah keçəcək yolları kirlətməsinlər deyə hamını yığırlar yoldan. Hətta qarğaları belə ağacdan qovurlar ki, şaha maneə olmasın. Və şah gəlir. Burada deyir, hətta bayraqlı minarələr düzəldilir. Kəlisə qülləsində çalındı zorbacanlar. Kəlisə, yəni kilsənin qülləsində çalınır. Və sonra da, yəni, hazırlandı baş keşiş. Bu xristiyanı təmsil edən insandır, baş keşiş. Məscidin həyətində bunlar toplanırlar və burada bir keşiş var, xristiyanların nümayəndəsi. Bir də Şişman Xoca da molladır. Məscidin həyətinə toplayırlar insanları və bu molla 3 saatdan yuxarı danışır. Burada da bir kiçik haşiyəyə çıxım. Əslində bu əsərində müəllif Azərbaycanı təsvir edirdi və burada məcburi şəkildə insanların xristiyanlaşması məqamı var. Sırf burada Sovet dövrünə bir işarə göndərilib. Bir burada, bir də sənin sonunda da eyni məqam var. 3 saatdan yuxarı Şişman Xoca danışır və insanları məcbur beyyətə hazırlayır, mömin müsəlmanları. Xaç ilə keşiş çıxır. Keşişin əlində xaçdır. Şeyxananın, yəni bu şeyxin mollanın da əlində müshəfi, yəni Quran kitabıdır. Xaçla məshəf yan-yana dayanırlar. Quran və xaç yan-yana dayanırlar. Bu məqamda da yerlilər, yəni məğlub şahın adamları yaltaqlanır qalib hökmdara. Deyir ki, damağı keyfi çağdır. Onlar yəni insanların halından bixəbərdilər, laqeyddirlər. Qarnı tox tacirbaşı dingildəyib deyir gedirdi, şeyxlərlə yanaşı qabaqda. Və o qədər insan var idi ki, düşməzdi iynə atsan yerə. İnsanlar, yəni bu vəziyyətə baxmaq üçün, seyr etmək üçün divarlara dırmanmışdılar. Eyni məqam da var idi Qurbanəli bəy hekayəsində, bir də Aldanmış Kəvakibdə Yusif Sərracın şax taxtına aparıldığı hissədə. Damın üstündə deyir, qızlar çıxmışdı, gəlinlər qızlar hamı orada deyir, seyr edirdi. Ölkənin məğlub şahı da insanlara qarışmışdı və onun deyir, boynundan sanki həmin gün ağır bir daş yəni asılmışdı. Çünki keçən gün Allahlıq iddiası edirdi. Allahlıq iddiası məsələsi də Sığmazam qəzəlində var. Allahla özünü bərabərləşdirmə. Qacarın dilindən keçir. Deyir, mən də yer üzünün bir Allahıyam. Bir də tək rəqibim Allahdır deyən iblisdir. İblis əsərində elə iblisin özü. İndi bu son cəlala kəsildi durdu Asim.
Və bir var müəllifin təhkiyəsi, bir də var müəllifin münasibəti. Bütün bura qədər danışdıqlarımız onun təhkiyəsi hesab edilə bilər. Amma sırf burada müəllifin münasibətinə yer verilib. Deyir ki, qalib məğlub hökmdara, gir yerə ey padişah, sənin bu boş başından nələr çəkdi məmləkət? Bir soruş göz yaşından. Açıldı bayraqlar, deməli, artıq qalib şahın gəlişi burada göstərilir və qıvrıla-qıvrıla boz bir əjdaha gəlirdi salama büzülmüş şaha. Bu da büzülmüş şah da kimdir? Məğlub hökmdardır. Həmin vaxt deyir atlılar gəlirdi. Atlılar deyir xeyli çaparaq gəldilər və bu atlıları da igidlərə bənzədir. Müəllif deyir ki, bunlar yəni igid idi. Hər halda nəzərdə tutur ki, yəni ölkəni ələ keçiriblərsə igidliklə keçiriblər. Və qaçdı məğlub şahın deyir bəti bənizi qaçırmış. İnsan dənizi istidən bayıla, dərddən boğula. Birdən bütün başlar çevrildi yola. Çünki qalib hökmdar gəlirmiş. Toplar atılır. Qalib hökmdarın gəlişi münasibəti ilə burada toplar atılır. Uğursuz qonaq gəlir. Deyir, bu gələn Gərdunə uğursuz qonaq. Gərdunə də minik arabasıdır. Həmin minik arabasının içində uğursuz qonaq qalib şah gəlir. Və heyvan, sanki deyir, bu qalib şah insan qanını içməkdən həzz alır. Deyir ki, içməyə qan istəyir, deyir sanki. Bu məqam da var idi. Müsibət Fəxrəddin əsərində Məhərrəm Cahangirə deyir ki, bilsəm ki, sənin dərdinin çarəsi insan qanıdır. Mən bu saat Əzraili qəbul eləyərəm. Deməli, bu da içməyə qan istəyirdi burada. Və onun gətirən at qırata bənzədilir. Deyir, qabaqda qıratın üstündə gələn o seyrək saqqallı buxağı salla, 7 tuğ ardınca gələn Cəlalla. Gəlir, deməli, və o deyir, qan içməkdən doymur. Qanlı şərabdan deyir, doymayan xaqandır. Səndən qan istəyir. Yəni, burada ümumi insanları müraciət şəklində bildirir müəllif. Deyir, istənilən insandan sanki deyir, qan istəyir bu xaqan. Gəldi uğursuz xaqan. Xaqan uğursuz adlandırılır və xalqın başı məcburi şəkildə əyilir buna. Və ürəkdən məğlub şahın əyləndi sözləri ilə. Çünki məğlub şah ona yəni tabe olmaq istəmirdi. Ələ keçirmək, ələ vermək istəmirdi öz ölkəsini. İndi sanki onun sözləri ilə əylənib qalib hökmdar. Və onun o geyindiyi geyiminin ətəyi öpülür marçamur. Təbii ki, burada yaltaqlanırlar ona. Ayini təqdis etdi məsəf ilə qızıl xaç. Yəni ona məcburi şəkildə itaət altına gətirildi insanlar. Və bunu da ayini kim təqdis edir? Məsəf ilə qızıl xaç. Bu şeyxlə qızıl xaçlı keşiş. Acgözlü nə fətvalar çıxartdı? Acgözlü Yaltaq Xoca. Yəni o həmin şeyx fətvalar çıxarır burada. Keşiş də xaç çevirir bu məqamda. Yəni ayin təqdis edirlər bir sözlə. İnsanları məcburi şəkildə tabe edirlər. Baxaq görək burada. Bir də deyir, burada tacirbaşı, keşiş, xoca hərəsi bir tərəfdə dayanırlar. Bağrı yanıq Kərəmin edilən dualara ürəkdən dedi amin. Ağsaqqallı bir qoca, bir ehtişam əsiri, uğursuz hökmdarın beştuğlu baş vəziri. Deməli, qoca idi. Uğursuz qalib hökmdarın vəziri də qoca biridir və o da məğlub hökmdara xəbər çatdırır. Deyir ki, malın mülkün bizimdir, amma canın amanda olacaq. Sadəcə bizə tabe ol. Bu da İskəndərnamədə var idi. İskəndər deyir, mən Daranı özümə tabe edəcəm. Yəni, kəyan adətinə naxələf çıxa bilmərəm. Amma onu öldürməyəcəm. Eyni məqamdır. Sonra qarşı çıxdın deyir xaqana. Sözün yəni özünü tutmadı və bizimdir. Taxtın, tacın bizimdir, amma sənin canın isə amandadır. Beləliklə, yəni ölkə artıq birbaşa keçir qalib hökmdarın nəzarəti altına. Bunu da sübut eləyən nə var burada? Bayrağın atılması. Deyir, beləcə əski parça bir çırpmayla atıldı. Eyni məqamda Kitab-ı Dədə Qorqud əsərində var. Burla xatın bir də Qaragünə düşmən bayrağını yəni atırlar. Bütün ölkə ucuza satılmış olur. Artıq bayraq atıldısa məğlubiyyət özünü göstərmiş olur. Qaldı bütün kənarda can verənlər, ölənlər. Beləliklə, qalib hökmdar burada bir məclis qurdurur özünə. Həmin məclisdə də deyir, məclisin o bunun əyləşdiyi yeri də axşam məğlub hökmdar yəni qurdurmuşdu. Üzlərdə deyir, solğun bir sima var idi. Burada həm də təzada yer verilir. Deyir, bir tərəfdə ürəyi qan ağlayan insanlar, digər tərəfdə qalib şahın qurduğu məclis, onun eyş-işrətə dalması, sevinməsi və s. Yoxsullar deyir, boğulurkən qanlı yasta. Xaqan isə eyşə dalmışdı. Yəni, burada da bir təzad var. Və o, sütunlu qəsrdə deməli əyləşmişdi
və həmin qəsri də köşkü deyir, bəzətmişdi əski şah. Axşam bəzətmişdi. İndi deyir, belə bir yerdə əyləşib kef etməmək bir günah olar. Və Qalib Şahın bir istəyi də olur ki, deyir, mənim vəzirimin saqqalı gərək şəraba boyansın. Bunlar içirlər, burada rəqqasələr də oynayır, rəqqasələrin oynamağı var burada. Rəqqasələrin oynamaq məqamı Qacarda da var idi. Qacarın qurduğu məclisdə də rəqqasələr oynayırdı. Bu hissədə deməli ümumiləşdirək ki, İş-İşrət Məclisinin yaranmasından danışılır və göstərilir ki, qadınların günahı nə idi? Bu axşam deyir, səs çıxarmaq heç kimin həddi deyildi. Sonra da artıq şahın özü, yəni Qalib Şah sərxoş olur və Qalib Şaha yerlilər, yəni məğlub şahın adamları, həm yerlilər, Saranı göstərirlər. Və Saranın da deyir, gözlərindən, sözlərindən bu sərxoş hökmdar nə anlayar? Ölkəmizin ulduzu deyə onu təqdim edirlər Qalib hökmdara. Qalib hökmdar da deyir ki, mən onun dilindən bir mahnı eşitmək istəyirəm. Təbii ki, Saranın oxuduğu mahnıda bir vətən yanğısı var idi. Yəni bunu təbii ki, sərxoş hökmdar hiss etmirdi. Burada bir cümlə olmalıdır. Deyir ki, nə anlar sərxoş baxış Saranın gözlərindən? Yəni sərxoş baxışlar Saranın o gözlərindən, sözlərindən nə anlayar? Və yenə Saranın səsi billur səs kimi hesab edilir. Billur səs. Parlayan aləmləri anlarmı qan içənlər? Nə bilir çiçək nədir, kör gəlib, kör keçənlər? Bu nə bilir şeiri də Koroğlu dastanında Nigarın dediyi şeir idi. Mənasız hayhuyundan deyir, nə anlayar? Nə anlardı Saranın boyundan, ortaq oynaq deyir boyundan. Duyğusuz padişah əmr verir ki, Sara oxusun. Can verən sərxoş gecə. Ardını vəsaitdən davam edirik. Deməli, bu hissədə Sara öz mahnısını oxuyur, şərqi və bu mahnıda ölkədə qaynayan kin öz ifadəsini tapırdı və eləcə də mahnıda Qalib Şaha qarşı Saranın nifrəti, öz xalqına qarşı məhəbbəti ifadə olunmuşdu. Sara mahnını bitirəndən sonra xan deyir ki, yəni Qalib hökmdar, mən Saranın əlindən bir qədəh mey içmək istəyirəm. Oxla öldürülmə məsələsi də Manqurt əsərində var idi. Jolaman öz anasını oxla qətlə yetirmişdi, öldürmüşdü. Sara öz nişanlısı Arqunu ölərkən görməmişdi. İndi deyir, nişanlısını ölərkən görməyən Sara Qalib hökmdarı ölərkən görmək istəyir. İndi deyir, görmək istədi cəlladını ölərkən. Və bir qəhqəhə içində bildirir ki, deyir, fırlatdı bir qəhqəhə. Çılğınlaşır qız bu məqamda və Arqunu səsləyir. Arqun burada gəlmir, nə də Arqunun nitqinə yer verilmir. Sadəcə mənəvi güc alır Arqunu çağırmaqla. Arqun deyir, sən olmadıqca yaşayaram necə mən. Eyni məqam məsələn Saadətin də Fəxrəddinə dediyi cümlələr arasında var idi. Deyir ki, Fəxrəddin, səndən sonra ömrüm uzun ola bilməz. Arqun yetiş hardasan cümlələri ilə Arqundan sanki mənəvi güc almaq istəyir. Qaldır mənim qolumdan, qurtarım öz yurdumu. Beləliklə Sara süzülən o qədəhə rəqqasələr qalxdığı vaxt, yəni ara qarışır, onda bir zəhər atmış olur. Deyir, rəqqasələr hərəkətə başlayanda qız zəhər qatırmaya və bu məqamda ürəyi çırpınır təbii ki, həyəcanlanır və çapqınlandı meybələ, qadınlıq qorxusundan yarıldı gülgün dodaq. Deməli, bu zəhərin atılması prosesində onun gülgün dodaqları sanki deyir, yarıldı. Və daha sonra da düşmən şaha tərəf, Qalib hökmdara tərəf yaxınlaşır, şahın əlindən öpür. Əl öpmə məsələləri də çox əsərlərdə var. Biri elə Vaqif dramından deyək. Vaqifdə Əli bəy Vaqifin əlindən öpür, Eldar Vaqifin əlini öpür, Əli bəy həm də Əminənin də əlini öpmüş olur. Və buyursun padişahım sözünü deyərək şərabı ona uzadır, o meyi və ürəyində də fikirləşir ki, sən bu meyi, zəhəri çoxdan içməliydin. Şahmarı sağ buraxmaq, öldürməmək bir günah. Şahmar deyəndə də Qalib hökmdarı nəzərdə tuturlar. Şahı ölmüş görəndə artıq burada məclis qarışır, rəqqasələr qaçışır, xalq ayaqlanır və beləliklə üsyan qalxmış olur. Öz hakimiyyətinə qarşı üsyan qaldırmaq məsələsi bir neçə əsərlərdə var. Məsələn, Yusif Sərraca qarşı üsyan qaldırmışlar. Müsyo Jordan və Dərviş Məsəli Şah əsərində Fransa xalqı fransız deməli hakimiyyətinə qarşı üsyan qaldırmışlar və s. Arvad uşaq deyir, qocalar hamısı xalq qalxır üsyana və bir qızın hümməti ilə ölkə dustaqdan azad olur. Bir qızın gücü sayəsində və Saranın adı xalq üçün sevimli bir ada çevrilmiş olur.
Və indi burada müəllif qeyd edir ki, azadlıq eşidəndə, yəni xalqın azadlığa qovuşduğunu eşidəndə gülümsəmə. Çünki Saranın məmləkəti hələ tam azad deyildi. Onun ölkəsi yenidən o hökmdarın hakimiyyəti altına düşür və o da xalqa qan utdururdu. Orada deyir, qan içən bir kraldan asılı qalır bu hakimiyyət və sonra orada hürriyyəti Baftalı generaldan. Və bu ölkədə deyir, hürriyyətin barını tox qarınlar dərmədəydi. Yəni xalqın halına biganə qalanlar. Və sonra deyir ki, bax xanlımda izi var, bunu artıq müəllif səsləndirmiş olur. Görmüşəm mən dadını. Burada müəyyən qədər Sovet dövrünə də işarə edilmişdir. Yəni Sovetin hakimiyyəti altında qalmağımıza, müstəmləkə vəziyyətinə salınmağımıza və s. yəni burada işarələr olunmuşdur. Və bu yaşıl dağlardan illərcə düşdüm İraq. Müəllifin yəni nitqidir bu. Təbii ki, müəllifin cümlələridir. O qanlı günlər hara, bugünkü günlər hara. Gözəl qız, yaxşı vaxtda başladın gül açmağa. Sanki müəllifin bir gələcək üçün ümidi var bu əsərin sonunda. Və deyir ki, qız əslində susmamalıdır. Sən deyir, kimdən çəkinirsən, qız hara, susmaq hara. Və bu ölkənin sərbəstçə ulduzu hesab edir bu qızı müəllif. Qayğısız bir ölkənin qayğı bilməz bir qızı kimi göstərir. Əvvəldə göstərilir ki, Saranın saçları kəsmə tellidir. Burada da yəni qıvırcıq telləri olduğu yəni verilir. Kəsmə qıvırcıq telli bir qız imiş. Belə. Bu isə burada bitdi. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Sağ olun.